Süleymur sahildeyiz. 5 metre 60 santim tekli. Yəqin ki, 2 gün ərzində bitirir, bazar gününə sona çatmalı. Hansı şirkət çəkir? Pressor qalan kampaniyasıdır. Baş şəhəri zirəkibindən nümayəndə biz burada. Bakıda bu birinci hadisədir, yoxsa qabaqlar da olur? Əməliyyat nə vaxt başa çatacaq? Əməliyyat yəqin ki, bazar günü bitişdirir. Bina sürüşdürüləndən sonra yerə oturulacaqdır yenidən? Yerindən aralım, nə formada hündürüyü qalıb verəcək. Yəni yerinə oturulub, belə qalacaq? Əli, bu hündürüyü də qalıb verəcək. Qıratın üstündədir bina, santi yarım, öz ana fundamentindən hündürlədir santi yarım. Yerinə çeşdi qutarılandan sonra təzdə bu dayanlar qoyulacaq yerinə. Dankratlar buraxılacaq, həmən o santı yarım düşəcək, beynin səviyyə düşəcək, dankratları götürmək üçün. Bir bina qalacaq, dayaqlar üstə, sonra o iki torbitlərin aşağıdakı hamısı hidravlik hidravlik hidravlik. Yəni bu nasoslar vasitəsilə itərənir. Bir başka yeri. Bir başka yeri.